Çalışmak lazımdır ki repliderlik meselesi tamamıyla ləv olunsun. Orta məktəblərdə dərs deyən müəllimlərin repetitor kimi fəaliyyəti qanunla qadağan edilsin. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağım isə deputat Fəzail Ağamalıdır. Fəzail müəllim, xoş gördük sizi. Salam, xoş gördük. Fəzail müəllim, bilirsiniz ki, Milli Məclisdə əmək və pensiyalar haqqında qanuna dəyişiklik layihəsi bu günlərdə müzakirə olunub. Bugün insanları pensiya yaşının çox olması həddindən artıq narahat edir ki, qonşu ölkələrlə müqayisədə də pensiya yaşı Azərbaycanda yüksəkdir. Pensiya yaşının azaldılması məsələsi hazırda niyə Milli Məclisdə gündəmə gətirilmir insanları narahat etdiyi halda? Dünən Milli Məclisdə Cənab Prezident tərəfindən təqdim edilmiş olan və əhalinin sosial müdafiəsinə xidmət edə biləcək ciddi qanun layihəsi müzakirə təqdim olundu və Milli Məclis tərəfindən həmin qanun layihəsi ətraflı geniş şəkildə müzakirə olunaraq qəbul edildi. Və mən deyərdim ki, bu kifayət qədər ciddi xarakter daşıyan qanun layihəsi idi və bir daha ölkə prezidentinin fəaliyyətində xalqımızın həyat səviyyəsinin yüksəldilməsinə xidmət edən növbəti addımlardan biri idi. Son vaxtlar pensiya yaşı ilə bağlı dediğiniz kimi müzakirələr kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə geniş şəkildə müzakirə olunmaqdadır və buna müxtəlif yanaşmalar var. Əlbəttə, mənə gəlir ki, bu cür artırmalar ciddi təhlillərdən, araşdırmalardan sonra qərar kimi qəbul edilir və qanun səviyyəsində, qanunverici səviyyəsində təqdim olunaraq müzakirəyə çıxarılır. Əslində, 65 yaş mənə gəlir ki, son optimal yaş həddidir pensiya baxımından. Buna qədər əvvəllər xatırlayırsınız 60-63, sonra nəhayət 65 yaş oldu, söhbət kişilərdən gedir. Qadınlarda da bir qayda olaraq 2-3 yaş bundan aşağı olur. Həldə bu cür qanun layihəsini təqdim edən müvafiq strukturlar, xüsus olaraq Milli Məclisin Sosial Siyasət Komitəsinin səviyyəsində təqdimat kifayət qədər əsaslandırılmış təqdimatlar idi. Və mənə belə gəlir ki, bu deməli qəbul oldu. Burada problem nədədir? Problem 65 yaşına qədər, pensiya yaşına çıxana qədər insanların iş və təminat məsələsidir. Əgər insanlarımız, vətəndaşlar, onların həyat səviyyəsini təmin edə biləcək işlə məşğul ola bilsələr, məşğulluq məsələsi reallaşarsa, iş məsələsi, iş tapmaq məsələsi, işsizlik problemi aradan qaldırılarsa və olmazsa bu işsizlik, pensiya yaşının 65 yaşına çatdırılması optimaldır. Və eyni zamanda bu hər halda vətəndaşlarımızın məşğulluq məsələsini də istisna etmir. Bu baxımdan mən belə düşünürəm ki, optimal bir yaş həddidir və sadəcə olaraq müvafiq strukturlarımız çalışmalıdır ki, insanların məşğulluq məsələsini həyata keçirsin və 65 yaşına qədər, yəni pensiya yaşına qədər insanlarımızın işə təminatında hər hansı problem yaşanmasın. Yeri gəlmişkən, Fəzal müəllim, bu günlərdə daha dəqiq bir neçə gün öncə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev qeyd etdi ki, pensiya yaşının azaldılması gündəmdə deyil, Azərbaycanda insanların orta ömür müddəti 77 yaşdır. Bilirsiniz ki, hazırda satılan ərzaq məhsulları çox keyfiyyətsizdir, insanların ömrünün qısalmasına gətirib çıxarır. Yəni, çox
əhalinin ömrü yoxdur demək olar. İnsanlar heç pensiya yaşına çatmamış dünyasını dəyişirlər. Bu halda insanların orta ömür müddətinin 77 yaş olduğunu hörmətli komitə sədri necə müəyyən edə bilər? Bu, əlbəttə, onun özünün düşüncələrinə məsul deyil. Təbii ki, ona təqdim edilmiş olan ilmi araşdırmaların və statistik nəticələrin yekununa uyğun olaraq bu fikrini söylüyor və şübhəsiz ki, bizim üçün insanlarımızın sağlam həyat tərzi və uzun ömürlüyü başlıca prioritetdir. Əgər insanlarımız sağlam həyat tərzi keçərlərsə və bu sağlam həyat tərzi eyni zamanda onların ömrünün uzadılmasına xidmət göstərərsə və bilərək onların orta statistik yaş həddi 70-75-dən yuxarıdırsa, bu hala gələrsə 80 daha yuxarı olursa, bu çox yaxşı aldır. Yəni, mənim həmin araşdırmalarla bağlı sökənilmiş olan argumentlər, faktlara qarşı əks argumentlərim yoxdur. Onu ilə mən düşünürəm ki, hər halda bu cür yanaşmalar Milli Məclisin Sosial Siyasət Komitəsi tərəfindən təqdim olunması kifayət qədər əsaslandırılmış açıqlamalardır. Amma müstəqil ekspertlər var ki, əhalinin orta ömür müddətinin Azərbaycanda çox aşağı olduğunu qeyd edirlər. Hətta pensiya yaşı çatan insanların yarıdan çoxunun heç pensiya ala bilmədiklərini vurğulayırlar. Bunlar da onların araşdırmasıdır. Yəni, hər kəsin öz araşdırması var. Məsələmdədir ki, indi burada aydınlaşmaq lazımdır ki, biri digərini təkzib edən bu cür araşdırmalar hansı nisbətdədir? Bəli, mən onu istisna etmirəm ki, elə vətəndaşlarımız var ki, onlar hətta pensiya çıxandan 2-3 sonra dünyasını dəyişirlər. Əsas ki, bugün ən müxtəlif xəstəliklər bütün dünyada olduğu kimi Azərbaycanda da insan ömrünə kifayət qədər ciddi zərbələr vurur və onların uzun ömürlüyünə əsaslı problemlər yaradır və Azərbaycan təbii ki, bundan deməli, uzaqda deyil. Ancaq bir daha təkid edirəm. Faktik olaraq, Milli Məclisin komitəsi, məlum komitəsi kifayət qədər ciddi və məsuliyyətli bir komitədir və təbii ki, Musa Quliyevi də ki, mən uzun illərdən bəri tanıyıram, o da populizmdən uzaq, kifayət qədər demiş olduğu sözün məsuliyyətini başa düşən və ona əməl edən bir deputat həmkarımızdır. Və onun sözünə sökənərək mən bu cür fikirləri ifadə edirəm. Əgər əks tərəfin doğrudan da ciddi argumentləri varsa və ümumi sosial sorğulardan, araşdırmalardan sonra bəlli olsa ki, həqiqətən bizdə orta ömür 77 deyil, 65-dir. Bəli, bu artıq ciddi şəkildə müzakirəyə çıxarılıb, ona uyğun addımlar atılmalıdır. Hər bir halda biz bütün fikirlərimizdə qəbul etmiş olduğumuz qərarlarda, atmış olduğumuz addımlarda argumentlərə və faktlara və ciddi araşdırmalara sökənməliyik. Yəni, mənim yanaşmam bundan ibarətdir. Fəzal müəllim, biraz öncə əhalinin məşğulluq məsələsinə toxunduğunuz, yəni bunun da pensiya üçün bir problem olduğunu dediniz ki, yəni məşğulluq olarsa 65 yaşında pensiyanın verilməsi problem deyil. Amma bilirsiniz ki, əksər iş yerlərində vətəndaşlardan 40-45 yaşdan yuxarı insanları işə götürmürlər ki, sizin artıq iş qabiliyyətiniz tükənib. Yəni, bu halda maraqlıdır. 40-45 yaşdan sonra vətəndaş nə ilə dolanmalıdır? Bilirsiniz ki, ölkədə normal şəkildə işsizlik müavinəti də verilmir. Yox, bu doğru yanaşma deyil. Bu, Azərbaycan vətəndaşının hüquqlarının pozulması bir mənalı şəkildə anlamına gəlir. Və həm də qanun pozuntusudur və bu cür hallara qarşı qətiyyətli və ciddi şəkildə həm ictimai rəydə, həm də təbii ki, hüquq mühafizə orqanları və rəsmi qurumlar səviyyəsində ciddi mübarizə aparılmalıdır. Bu, başqa
Mən alternativini görmürəm. Ancaq biz çalışmalıyıq ki, yəni ölkə olaraq, dövlət olaraq iş yerləri çoxalsın. Bu yaxınlarda İqtisadiyyat Naziri cənab Mikail Cabbarov açıqlama verdi ki, hər ildə 100 minə yaxın iş yerlərinin açılması gözlənilir. Bu yaxşı göstəricidir. Nəzər alsaq ki, artımla paralel olaraq bu iş yerlərinin açılması faktorlar işsizlik səviyyəsini xeyli dərəcədə aşağı salır. Əgər doğrudan da kifayət qədər əmək haqqı ilə təmin oluna bilən bu cür iş yerləri açılsa, mən düşünürəm ki, Azərbaycanda ciddi şəkildə sosial problemlər və çətinliklər demokratiyadan qalxa bilir. Başqa bir tərəfdən, biz çalışmalıyıq ki, əhalimizin arasında peşəkarlıq səviyyəsini qaldıraq. İstənilən sahədə peşəkarlıq son dərəcə vacib şərtdir. Peşəkarlığın təmin olunması üçün heç də ali savadlı olmağa ehtiyac yoxdur. Bunun üçün dünən bizim müzakirələrimizə çıxarılan və son vaxtlar Təhsil Nazirliyi tərəfindən də ciddi diqqət yetirilən peşə təhsilinin artırılmasıdır. Bununla bağlı artıq ölkə prezidenti səviyyəsində bildiyiniz kimi agentlik də yaranıbdır və ona xüsusi diqqət artırılmalıdır və ayrı-ayrı iş adamları da maraqlı olmalıdır ki, onların tutmuş olduğu plana uyğun olaraq perspektivdə nə qədər işçi lazımdır, hər işçinin ixtisas dərəcəsi necə olmalıdır, hansı ixtisaslar əsasında bunlar o işçiləri müvafiq istihdam sahələrinə cəlb etməlidir. Bu cür araşdırmalarla, bu cür proqnozlarla onlar sifarişlərini həmin texniki peşə məktəblərinə verməlidir. Yəni, paralel şəkildə, sistemli olaraq peşə texniki təhsili ilə istihdam sahələri paralel şəkildə işləməlidir və insanlarımızın peşəkarlıq səviyyəsi artandan sonra təbii ki, işçilik probleminin həll olunması da ciddi əhəmiyyət kəsbedir. Yəqin sizə də rast gəlir ki, bəzən bu və ya digər müəssisədə çalışmaq istəyən insanlar müəyyən deməli, elanlar, onlara müraciət edir, lakin onlar ən kiçicik, ən elementar peşə sınaqlarından, necə deyərlər, sorğularından keçə bilmirlər. Buna baxmayaraq ki, fiziki cəhətdən sağlamdırlar, buna baxmayaraq ki, yaşları da kifayət qədər gənclər işləməyə imkan verir. Lakin peşəkarlıq çatmadığına görə burada ciddi problemlər yanır. Yəni, biz eyni zamanda peşə texniki məktəblərinin şəbəkəsini genişləndirməklə bərabər onunla istihdam arasında ciddi bir əlaqənin yaradılmasına da əhəmiyyət verməliyik ki, bu işsizlik demək olar ki, aradan qalsın və beləliklə ölkədə işlə insanların təminatı yüksək səviyyədə olsun. Fəzal müəllim, yəqin sosial şəbəkəni izləyirsiniz. İnsanların əksəriyyəti iş olmadığını qeyd edirlər. Hətta ali təhsilli insanlar tələb edir ki, iş istəyirlər. Yəni, bu halda ölkədə zavod, fabrik yoxdursa, peşə təhsilinin artırılmağının önəmi nə dərəcədədir? Yəni, ən əsası ölkədə dövlətin təsis etdiyi zavod, fabriklərin olması vacib deyilmi? Əslində, bugün zavod və fabriklər dövlətin təsis etdiyi sahələrdən daha çox sahibkarlığın fəaliyyət dairəsinə aiddir. Çünki ayrı-ayrı müəssisələr, iri deməli, fabrik və zavodlar, istisalla məşğul olan sahələr demək olar ki, sahibkarlıq sahələrinə aiddir. Ancaq elə sahələr var ki, deyək ki, dövlət qurumlarının sahəsinə aiddir. Misal üçün, deyək ki, müdafiə sənayesi ilə bağlı sahələr. Bu cür sahələr istisna olmalı, digərləri özəl sahələrdir. Və özəl sahələrdə də işləmək üçün hər bir özəl sahibkar çalışar ki, özünün müəssisəsində elə adam çalışsın, elə adam orada işləsin ki, onun istehsal ehtiyaclarını ödəyə bilsin. Bunun üçün də peşəkarlıq lazımdır. Bir daha təkrar edəm, peşəkarlıq təkcə ali təhsillə bağlı deyil. Eyni zamanda istehsal sahələrində çalışan sahələrdə də peşəkarlığa çox ciddi ehtiyac var, onun üzərində mən dayandım.
Qaldı ali təhsillə bağlı. Bugün ali təhsillə bağlı bütün sahələrdə şəffaflıq və necə deyirlər, aydın sistem mövcuddur. İstənilən dövlət qurumunda işləmək arzusunda olanlar müvafiq qurumların vermiş olduğu elanlara vakansiyaya uyğun olaraq müraciət edirlər və dövlət imtihan mərkəzindən keçib müvafiq balı, müvafiq deməli peşəkarlığını nümayiş etdirib o mərhələdən keçəndən sonra digər ikinci mərhələdən keçməklə o da kifayət qədər şəffafdır. İndi tam məsuliyyətlə demək olar ki, dövlət qurumlarında bu və buna bənzər əvvəlkilərdən fərqli olaraq şəffaflıqda demək olar ki, hökm sürür. Belə olan vəziyyətdə savadı, biliyi olan, eyni zamanda ali təhsil olan insanlarımız da kənarda deyil. Ancaq ali məktəbləri, gəlin etiraf edir, qurtaranların hamısı yüksək səviyyədə biliyə, savada və peşəkarlığa malik deyil. Belələr də var. Onun günahkarı kimdir? Təhsil sistemi? Təhsil sistemi deyil təkcə. Həm də o təhsil sisteminə daxil olan tələbənin özüdür. İstedadlı tələbə istənilən şəkildə özündə istənilən formada yer tapa bilir və s. Ancaq məsələn, mənim fərqli bir yanaşmam var. Mən düşünürəm ki, 9-cu sinifə qədər əgər kifayət qədər yüksək qiymətlərlə, yüksək səviyyə ilə oxumağı bacarmayanların özləri 9-cu sinifdən sonra təsnifat aparılaraq onların istiqamətini yönetmək lazımdır texniki bilik məktəblərinə. Ali məktəblərə o adamlar daxil olur ki, onların mütləq əksəriyyəti o yüksək səviyyədə həmin peşəni yiyələnir və onun daşıyıcısı olur. Siz də və mən də ali məktəbi bitirmişik və vaxtilə 25 nəfər, 30 nəfər qrupada bunun 5-10 nəfəri daha yaxşı oxuyurdu, 10 nəfəri orta oxuyurdu və 5 nəfəri ilə zorla ildən sürünə-sürünə ildən ilə necə deyirlər, birtəhər ali məktəbi qurtarırdı. Buna görə də bu cür insanların da özlərinin seçimində düzgün yanaşmalar olmalıdır. Yəni, ali məktəbə qəbul olmaq bir şərtdir. Ali məktəbi yüksək peşəkar mütəxəssis kimi qurtarmaq başqa bir, daha ciddi bir tələbdir. Bu baxımdan mən deyərdim ki, təbii ki, ali məktəblərinin özlərində də səviyyə artırılmalıdır, peşəkarlıq yüksəlməlidir, təhsil sistemimiz daha da təkmilləşməlidir və bugün təhsil sistemində də aparılmış olan islahatlar əlbəttə təqdirə layiqdir. Bunu da xüsus olaraq qeyd etmək lazımdır və beləliklə deməli təhsil alan, təhsil verən və təhsil sistemi. Bunların hamısının bərabər şəkildə eyni formada təkmilləşməsinə xidmət edən addımların atılması yüksək ixtisaslı mütəxəssislərin yetişməsini təmin edir. Azərbaycan hələlik ən yüksək səviyyədə peşəkarlar hazırlayan ali məktəb sisteminə malik deyil. Bizim ali məktəblər içərisində bugün yüksək ixtisaslar verən ali məktəblərimiz var. Lakin bütün ali məktəblərimiz hələlik o səviyyəyə qalmayıbdır və mən düşünürəm ki, bu da bir ciddi problemdir bunlardan qaldırılması üçün. Ali məktəb rəhbərliyi və ali məktəb sistemində çalışan bütün o müəllim, professor heyəti də bunun qarşısına qalmalıdır ki, onun auditoriyada gedib dərs dediyi tələbələr ən yüksək peşəkar mütəxəssis kimi yetişib Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinə yüksək xidmət edə bilsinlər. Hazırda təhsil sistemində aparılan islahatları yüksək qiymətləndirdiniz Fəzal müəllim. Birinci sinifdən 11-ci sinifə kimi uşaqlar repetitor yanına gedirsə, bu halda təhsil sistemində keyfiyyətdən danışmaq olar mı? Hansı ki, orta təhsildə heç bir repetitordan söhbət gedə bilməz. Niyə insanlar boğazından kəsib repetitora bu qədər vəsait ayırmalıdır? Mən bu repetitor deməli, şəbəkəsinin fəaliyyətini tamamilə əleyhinəyəm və hələ uzun müddət bundan öncə də bunun əleyhinə danışmışam və kifayət qədər də
argumentlər gətirmişəm. Bəli, mən sizlə bu baxımdan tamamilə fikrinizlə şərikəm ki, orta məktəbin müəllimi sinifdə yüksək səviyyədə özünün şagirdlərini yetişdirmək əksəriyyəti istəyində deyil. Çünki bu cür müəllimlər həmin şagirdləri, yəni nisbətən savadlı, nisbətən gələcəkdə ali məktəbə qəbul olmaq məqsədini qarşıya qoyan və bunu hədəflənən şagirdlərin özlərini sinifdən kənar repliqlik edərək pul qazanır. Və burada kifayət qədər subyektiv məqamlar var. Ona görə də çalışmaq lazımdır ki, repliqlik məsələsi tamamilə ləv olunsun. Orta məktəblərdə dərs deyən müəllimlərin repetitor kimi fəaliyyəti qanunla qadağan edilsin və əgər kimsə repetitor olmaq istəyirsə, Azərbaycan təbii ki, demokratik ölkədir, hər hansı bir fəaliyyət növünə, sahibkarlıq fəaliyyət növünə qanun çərçivəsində qadağa qonaq olmaz. Bunun üçün o, xüsusi qeydiyyatdan keçən kurslar açsa bilər və o kurslarda ayrı-ayrı fənlər üzrə həmin şəxslər deməli, repetitorluq eləyə bilərlər. Onda bir şərtlə ki, bu adamlar artıq orta məktəbdə işləyə bilməzlər. Orta məktəbdə işləyən adam orada repetitorluq ola bilməz. Əgər bu sistem tətbiq olunarsa, mənə belə gəlir ki, orta məktəblərdə dərsin keyfiyyəti xeyli dərəcədə arta bilər. Fəzal mən, bir az öncə özəl sahibkarlıqdan danışdınız, ancaq həmin özəl müəssisələrdə işçilərin iş saatı məsələsi gündəmə gətirilmir. Yəqin diqqət etmişsiniz, ətrafınızda özəl müəssisələrdə işləyən insanlar var. Adətən elə müəssisələr var ki, səhər işçilər 8-də işə başlayır, axşam 7-də işdən çıxır. Yəni, nəzərə alsaq ki, bu neçə saat iş saatidir? 12-13 saat insanlar özəl müəssisələrdə işləyirlər. Bu məsələ bir dəfə də olsun ki, Milli Məclisdə müzakirə edilmir. Xüsusən də Həmkarlar İttifaqı bu məsələyə diqqət etmir ki, insanlar 12-13 saat iş müqabilində 350-300-400 manat maksimum maaş alırlar. Yəni, xarici ölkələrdə yəqin məlumatınız var, həftənin neçə 5 günü yox, orada insanlar həftənin 4 günü işləyir. Bizdə həftənin 6 günü iş günüdür, üstəlik də günün 12-13 saat iş günüdür. Yəni, insanlara niyə ölkəmizdə bu dərəcədə qiymət verilmir? Bu məsələ niyə Milli Məclisdə müzakirə olunmur? Həmkarlar İttifaqı niyə bu qədər bir canədir insanların həyatında? Ola bilsin ki, belə faktlar var, lakin mənə və ya gecəcəm məsələn hədsiz də şişirdirsiniz. Ancaq belə faktlar varsa, həmin insanların özləri pozulmuş olan hüquqlarla bağlı bugün kütlə informasiya vasitələri var, sizin kimi müstəqil jurnalistlər və telekanallar var, sosial şəbəkələr var. Məsələn, qaldırsınlar və qaldıran kimi yəqin ki, Azərbaycan qanunvericiliyi çərçivəsində ona dərhal ciddi reaksiya verilə bilər. Yəni, mənə doğrudan da tam səmiyyətlə deyirəm ki, belə faktlar bəlli deyil ki, hər hansı bir müəssisənin özü 10 saat, 11 saat işləyir. Əksəriyyət marketlərdə dilədi Fəzal. Əmək haqqı aşağı verir. Ancaq mənim bildiyimə görə marketlər növbəli sistemdən işləyir. Növbəsiz 9-da gedib axşam onun yazı çıxan işçilər var. Belə şeylər varsa həmin vətəndaş özünün hüquqlarının pozulması ilə bağlı müvafiq qurumlara, eyni zamanda Milli Məclisə və Milli Məclisin deputatı kimi bizə müraciət edə bilərlər. Tam səmiyyətlə deyirəm, siz dediyiniz faktla bağlı bugünə qədər mənə hər hansı bir vətəndaş bu baxımdan müraciət eləməyib. Müraciət eləməyibsə, ortada fakt yoxdursa, təbii ki, mən bunun ciddiliyini qəbul edə bilmərəm. Ola bilsin, laf varsa da, bu təsbit edilməyibsə, hər hansı bir konkret ünvan göstərilmədən bütün bunların hamısını dövlətdə Azərbaycan sahibkarlıq sisteminə daxil etməyin özü ədalətsiz olar. Ancaq mənim bildiyim yüzlərlə belə fakt var. Marketlər var ki, səhər 9-da yenə təkrar edirəm. Axşam onun yasında işçiləri işdən evə buraxırlar. Onda xahiş edirəm. Böyük bir müəssisə var ki, səhər 8-də iş başlayır, axşam 6-da işdən çıxırlar. Konkret onda xahiş edirəm. Mənim marketlərin, həmin müəssisənin adlarını deməli, istimailəşirin, sosial şəbəkələrə qoyun, ya özünüz tərəfindən ekranlara çıxardın və ya rəsmi olaraq bizə müraciət olunur, çünki həqiqətən bu cür müəssisələr var. Və bundan sonra biz millət vəkili olaraq müvafiq qurumlara müraciət edə bilərik ki, buyurun, xahiş edin, bunu araşdırın.
Bunu, bununla bağlı ilk növbədə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi məşğul olmalıdır. Çünki əmək məsələlərini tənzimləyən onlardırlar. Eyni zamanda ölkənin Həmkarlar İttifaqına da müraciət olunmalıdır. Həmkarlar İttifaqı onların hüquqlarını deməli, müdafiə etməlidir. Və əgər burada konstitusiyon hüquqlarının pozulması varsa, artıq burada təbii ki, hüquq mühafizə orqanları məşğul olmalıdır. Fəzal müəllim, bugün gündəm olan başqa bir məsələyə diqqət çəkmənizi istərdim. Yəqin diqqət etdiniz. Prezident administrasiyasının əməkdaşı olan Sultan Dadaşovun küçədə motosiklet sürücüsünü döyməsi sosial şəbəkədə, mətbuatda çox ciddi bir əksada doğurdu. İnsanlar çox etirazlarını bildirdilər bu məsələyə. Bilirsiniz ki, ölkə başçısı İlham Əliyev dəfələrlə deyib ki, məmur xalqın xidmətçisidir, eləcə də mən xalqın xidmətçisiyəm. Bu cür məmurlar xalqa xidmət etmirsə, yəni belə dırnaq arası xidmət edirsə, niyə hələ də vəzifəsində qalır? Niyə ümumiyyətlə bizim ölkədə bu cür məmurlar çoxdur? Əksəriyyəti adətən özləri üçün mal-mülk toplayıb, sonra üstəlik də insanlara, vətəndaşlara yuxarıdan aşağı baxır, onları əzməyə çalışır. Bəlan, sizin istənilən faqla bağlı biraz şübhələriniz var. Ölkənin bütün məmurları belə deyil. Əksəriyyət dedim. Yox, belə deyil. Əksəriyyət nə mən deyəmərəm? Çünki o nə oldu ki, bu əksəriyyət onda bu quldurlar, quldur məmurlar ölkəsidir bura. Bunu bu cür ümumiləşmək doğru deyil. Konkret faqlarla danışmaq lazımdır. Bəli, bir neçə gün bundan qabaq o Dadaşovun hərəkətlərini mən qətiyyətlə pisləyirəm. Bunu harınlıq və qudurğanlıq hesab edirəm. Bu cür davranış olmaz. Hətta o vətəndaşın günahı var idisə, bu adam prezident administrasiyasında işləyə və yaşının həddinə görə və geyiminə, ondan sonra səviyyəsinə görə bu cür hərəkət etməli deyil. O yaxınlaşıb həmin vətəndaşımıza ən azı irad tuta bilərdi ki, sizin bu hərəkətiniz doğru deyil. Xahiş edirəm, lütfən, imkan daxilində bundan sonra bu hərəkətlərə yol verməyin. Belə olardısa, daha adekvat olardı, daha doğru olardı. Və ya da həmin vətəndaş buna qarşı agresiv münasibət sərgiləyib, qanun pozursa, 102-yə zəng vurardı, məsələni hüquqi müstəvidə həll eləyərdi. Bu daha doğrular. Ancaq bu cür hərəkətlər, bu cür davranışlar məmur adına ləkədir. İnsanlıq adına ləkədir. Və mən bu cür halları qətiyyətlə pisləyirəm və ittiham edirəm, rədd edirəm. Ona görə də təsadüf deyildir ki, bu məsələ ortalığa gələn kimi artıq konkret adımlar atıldı. Məndə olan məlumatlara görə artıq o işdən də azad olunub və haqqında da deməli, məhkəmənin hökmü ilə inzibati cəza tədbiq olunubdur. Hansı məsələ bununla bağlı? Sonra olan üzü istəyən din təksib etdi, onun həbs olundu onu. Daxili İşlər Nazirliyi təksib etdi. Təksib etdi ki, bu həbs olunmuyub? Bəli. Bilməm, əgər niyə həbs olunmuyub, o da mənə bəlli deyil. Ancaq bir halda bu hadisə baş veribsə, məsələ araşdırmalıdır. Hər halda bu cür davranışı olan prezident aparatında işləyə bilməz. Mən bölgeyim bundan əbərdir. Bu cür davranış olan məmur işləyə bilməz. Hər halda yüksək səviyyəli məmur özünün davranışları ilə, hərəkətləri ilə, söhbətləri ilə nümunə olmalıdır. Ona qarşı haqsızlıq olsa da, agresivlik olsa da, o səviyyədə ona cavab verməli deyil. O, ilk növbədə özünün yüksək səviyyəsi ilə Azərbaycan qanunları çərçivəsində davranışını ortaya qoymalıdır. Bu və buna bənzər məsələlər gündəliyə gələn kimi dərhal müvafiq qurumların konkret reaksiyası olur və nəticəsi də göz önündədir. Yəni, vətəndaş-məmur münasibətlərində ölkə prezidentinin söyləmiş olduğu və iradəsinin ifadəsi kimi dəyər verdiyi məmur xalqın xidmətçisi olmalıdır, bunun qüvvədədir. Heç kim bu prinsipdən kənara çıxa bilməz. Kim çıxırsa cəzasını da alır. Fəzal müəllim, bugünlərdə insanları narahat edən ölkədə bahalaşmadır. Qiymətlərin kəskin şəkildə bahalaşması müşahidə olunur. Bu, həddindən artıq inflyasiyanın yüksəlməsinə də səbəb olur. Yəqin məlumatınız var, artıq ölkədə 18... Hədsiz deyil, bahalaşma var, lakin hədsiz deyil. Bəli, bahalaşma var.
Ancak bu kritik yerde değil. Siz eğer soruları bile görürsünüzse, ben de mezun bey olan da, siz halk tarafından, bazı tarafından alışlarla karşılanırsınız. Benim tarafım, ben ise söğüş unvanına çeviririm. Estağfurullah, sizi ben söylemeyen taraftar değilim. Ümumiyetle söğüş seven adam değilim. Yok, aydındır. Yani bağlaşma var. Bu dünyada giden proseslerle bağlıdır. Bir taraftan pandemi ya, o bir taraftan Ukrayna'nın Rusya'nın arasında giden faktörle dünya muharebesinin mahiyet taşıyan hadiseler baş veriyor dünyada. Aynı zamanda ortada mühtekirler de var. Yaranmış olan situasyonu istifade edip mesulları demeli bağlaştırırlar. Böyle mühtekirlere niye imkan veriyor? Mühtekirlerin karşısı alınmalı defalı bir çağrış eləmişik. Çağrış eləmişik bu mühtekirlere karşı qətiyyətli mübarizə aparılmalıdır. Xüsusilə toptan satış yerlərində və parakəndə satış yerlərində nəzarət gücləndirilməlidir. Mən də Azərbaycanın bir vətəndaşı olaraq dərman üçün aptekə müraciət edirəm. Ərzaq üçün marketlərə müraciət edirəm. Gündəlik tələbatlar üçün eyni şəkildə və digər sahələrə müraciət edirəm. Təbii ki, mən də ehtiyaclarımı ödəmək üçün ticarət mərkəzlərinə, ticarət qurumlarına müraciət edirəm. Və hər dəqiqə mən o artımı, o qiymət artımının şahidi olurum. Və mən özümü də büdcəmə, ailə büdcəmə kifayət qədər bu problemə yaradır. Bu var. Ancaq bir var, obyektiv məqamlarla bağlı olan artım. Bu başa düşüləndir və buna bir qarşı bir şey edəmərik. Bir də yaranmış olan situasiyadan istifadə edib, insanların sosial problemləri yaradaraq ondan varlanmaq istəyənlər varsa, bunlara qarşı güzəşt olmalı deyil. Bu cür möhtəkilərə qarşı çox qətiyyətli mübarizə aparılmalıdır. Bunun üçün monitorinqlər davamlı olaraq keçirilməlidir. Bunun üçün hüquq mühafizə orqanları öz fəaliyyətini daha da genişləndirməlidir, daha da artırmalıdır ki, indiki kövrək dünyada və eyni zamanda regionda və qonşuluqda gedən bu çox həssas bir dönəmdə təbii ki, xoşa gəlməz, hadisələr rəvaz verilməz. Bunun üçün təbii ki, müvafiq qurumlar daha ciddi, daha qətiyyətli və barışmaz mövqeyi ortaya qoymalıdır. Çox sağ olun, Fəzal Bəy, təşəkkür edirəm.